Xarici İşlər Nazirinin müavini Xələf Xələfov mətbuata açıqlamasında deyib ki, qanunsuz erməni hərbi birləşmələri bir mənalı olaraq Qarabağdan çıxarılmalıdır və bu istiqamətdə proseslər gedəcək. Türkmənlərin nəzarətində olan ərazilərdəki ermənilər isə Azərbaycan vətəndaşlarıdır və onlar Azərbaycana inteqrasiya etməlidir. Türkmənlər də öz vəzifələrini, işlərini tam başa düşürlər. Müdafiə Nazirliyi isə öz növbəsində Xocalı, Xocavənd və Ağdam istiqamətində ermənilərin qanunsuz dəstəklərinin döyüş mövqelərinin hədəfə alındığını açıqlayıb. Beləliklə, rəsmi açıqlamalar Qarabağda prosesin başladığını deməyə əsas verir. Buna isə təmizləmə və yaxud məcbur etmə də deyə bilərik. Bakının cari dövr üçün iki taktiki hədəfi var. Hərbi müştəvidə atəş nöqtələri olan erməni terrorçuların postlarının sıradan çıxarılması və siyasi müştəvidə 10 noyabr razılaşması 4. bəndinin erməni qoşunlarının çıxarılmasının icra edilməsi. Strateji hədəf Xarici İşlər Nazirliyi rəsmisində dediyi kimi, tüm məramların nəzarət etdiyi ərazidəki erməni vətəndaşlarının inteqrasiya edilməsi, separatçıların təmizlənməsidir. Erməni vətəndaşlarının inteqrasiyası üçün iki yol var. Ya normal şəkildə öz istəkləri ilə bunu etməlidirlər, ya da buna məcbur olmalıdırlar. Ermənilərin belə istəkləri isə görmür. Yaxud separatçı rejimin mövcudluğu bu istəklərin gündəmə gəlməsinə imkan verir. Bu baxımdan həyat şəraitinin çətinləşməsi erməniləri köçmə yaxud inteqrasiya ilə razılaşmaq seçimi ilə üz-üzə qoya bilər. Təbii qazın qəza nəticəsində kəsilməsindən sonra artıq bu vəziyyətin yaranmasının şartları görünür. Dırnaq arası Türkmənamlı qoruyucuların da heç nə edə bilməməsi ermənilərin ya köçmək, ya da inteqrasiya etmək seçimini sürətləndirə bilər. Təbii ki, inteqrasiya prosesi asan olmayacaq. Lakin Ukraynadakı müharibə fonunda yeni imkanların yarandığı da aydın. Bu kontekstdə Ukraynadan gələn xəbərlər də diqqət çəkir. Belə ki, Ukrayna Prezident Administrasiyası rəhbərinin müşaviri Aleksey Aristovic verdiyi açıqlamada bildirib ki, böyük itkilər verən Rusiya ehtiyat qüvvələri toplayıb, Abxaziya və Qarabağdan sülhməramları çıxarırlar. Bunun müharibədə Ukrayna tərəfinin informasiya gedişi də hesab etmək olar. Lakin sülh məramlarla bağlı son günlər yayılan xəbərləri fonunda Aristovicin açıqlaması heç də təsadüfə bənzəmir. İndiyə qədər Qarabağda bütün məsələlərə dərhal müdaxilə edən sülh məramların son proseslərdə səssizliyi də bu barədə diqqətdən yayılmır.